Prezident İlham Əliyev Azərbaycan Respublikasında anım gününün təsis edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir: Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq, Azərbaycan xalqı işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədilə vətən müharibəsinə başlamışdır. Haqq və şərəf işimiz olan Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlükdə xalqımız əzm və iradə bir yumruq kimi birlik və həmrəylik nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr endirmişdir. Azərbaycan ordusunun zəfər yürüyüşünə dözə bilməyən düşmən təxribatlara əl ataraq günahsız mülki insanları hədəfə almaqla müharibə cinayətləri törətmişdir. Həmvətənlərimizin bir çoxu şəhid olmuş, itkin düşmüş, yaralanaraq sağlamlığını itirmişdir. Torpaqlarımız qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına işğaldan azad edilmişdir. Müzəffər ordumuzun bugün yazdığı tarix, sabah daha da güclü inkişaf edəcək, çiçəklənəcək Azərbaycan üçün möhkəm bir növrədir. Bu, eyni zamanda regionda dayanıqlı və uzunmüddətli sülhü, əminamanlığı və təhlükəsizliyi təmin edən mühüm amildir. Azərbaycan hər zaman mübariz oğul və qızlarının şücaətini yüksək qiymətləndirir. Bütün şəhidlərimizin ruhuna ehtiram göstərir, xatirəsini uca tutur. Vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əskər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərarı alıram. 1. Hər il sentyabrın 27-si Azərbaycan Respublikasında anım günü kimi qeyd edilsin. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Onu da əlavə edək ki, Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikasında Zəfər gününün təsis edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncama əsasən, hər il noyabrın 10-u Azərbaycan Respublikasında Zəfər günü kimi təntənəli şəkildə qeyd ediləcək. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Xəbərlərimizin telefonunuza gəlməsi üçün Monitor Bakunun YouTube kanalına və Telegram kanalına abunə olun.